Dostlar, salam, Marakşin. Bugünləri yeni bir videoyla qarşınızdayam. Bugün Murad adlı dostumla təcili pul istəyəcəm. Səbahları itlərə yemək verməliyəm. Pul yoxdur da. Deyirəm ki, alınsa Murad versin, besləməyəyim, bu video paylaşmayayım. Pul verməsə, pulu bir yolu uğurlayıram, pırradıram, nağıram, bilmirəm. İtlər doyuram, havada buz kimidir. Qarz atlayıb, yetimlər ölürdən, yəni siz də bir heyvanlara qarşı bəzini saxlı olun. Muradı çağıram bura. Adam balası kimi otururam, pulumu sadım üstə. Vermədim, Murad bax sana bu video. Murad vermədim ki, incimədə qardaşım. Murada zəng edirəm, gəlir. Pul zat istəyirəm. Allah Murad, özü adam kimi apar. Birdən üstxanalığa deyərsən, yəni üstdən davranarsan. Quraq oğurlayaram hər şey. Adam kimi deyirəm. Murad, salam, axşamı xeyir. Axşamı xeyir. Bətərsən. Telefon gizlədirəm. Bax, hər şey şahit üstə. Burada özünüz tanıyasınız. Allah, Murad gəl. Allah sən öldürəcəm, Murad. Gəlmə, Murad. Murad, gəlmə. Allaha get dua elə. Qıldığın namazlara şişə zədə elə. Bura yaxın durma. İndi Muradı gözləyək. Gəlsin. Allah qəhər. Problem Yalanın deyil, sən çıxın. O, bu dəqiqə, açıq kartını. Qara qəpi nədir o? Allah, iki çək iki telefonda. Bir dənə çək. Mən durum ya, çöpüsəb gəlir, mən əlini yiyib gəlir. Allah, qəsib. Bunun olmayan vaxtda çöpüsəb qədər soğursan, he? Çöpüsəb gəlir, mən yiyib. Biz atırım öz kartımı, nə var, nə yox. Yəni, özlə telefonu çox girmir. Qurana and olsa 12 manat attım özümə. Kartında pul var, hamısını attım öz kartıma. Bir dəmə Allah atmam bura. Sən deyəndə ki, pulu ver, pulu ver. Deyirəm, iddiyələ verirəm, nə la? Hə, yaxşı, Fərd, yaxşı. Kimdən danışıram, hə? Hə. Fərid, bax. Adam mən də Axşam. Allah. Sabah səhər. İndi durmuşuq səhər saat 9-da. Tez baza gəldi ki, Muradın pulun əzəyi, Allah bilməsin, bilsə bizə tutub eləyər də basarda. Burdadır. Sən necəsiz? Düşünürəm ki, maraqlı olacaq. Əyləncəli videolar çəkmək məqsədimiz var. Bu videonda axırı da bildik. Murad, Allah da üzü say. Şək pul olmuşsan da. Yetimin bütün kartındakı pulu attım öz kartıma. O... Yalnız. Sistemselli. Allah biz Murad. Murad. Allah razı olsun kardeş. Yaxşılıq elədim. Haram, alan pullar. Alan pullardan bir şey. Həm də yetim yetişinə yetişecek. Baxıb canım yiyecek hələ. Ya Allah bismillah bu iki nəvə tezgü de. Gel gel gel. Murad atlam. Salam amma uşaqlarla çayxanda oturmuşuq. Paypul mənlik dostlar. Bax, bu arada sənə adam demişdi, niyə özüm bəsləmə eləmişsən? Özürlü sadə pulu götürdük. Allah, belə... Allah, oho! Bu haqdın çıxdı ha? Belə çayxanı... Necəsən, qardaşım? Belə çayxan... Murad, qardaşım, bir şey deyirdim hə? Otim yesiyi də ölürdü, xtala. Bu ver deyəndə verdi, mən niyə belə... Yaxşı, əsəbləşmiş. Yax...
İtlə itin dostluğu. İtlə insanın söhbəti. Gəl, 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 gəl. Müdafiə, müdafiə. Murad, Allah bizlə mi də oynama. Səhət yəndəki pul ver, pul ver. Qutardı, böyük. Haram pul, halal pullarımızla Allah'ın izniyle bu kadar eyvah dayırıq. Allah qı, 12 manatda Murad, yani bir şey olamaya dedik ki, təsən pulunu vermem de, kişi de ödün etmişim. Şey. Allah qı, Murad, sen nitti, günahın sen boynu ver, sevabı bizim boynu ver. Allah qı, pullarım o Murad. Murad, pulumuz, Murad, bana sen pulları ortası atma lan, Uşaqlar, 5 sima qutardı. Cibimizə Muradın cibinə sağlıq. Allah canı sağlasın Murad. Amma pulun pis şeyləri getmədi. Pis şey verdi, kişi tədbiq eləmirik. Avaratçı tədbiq eləmirik. Murad heç dənə dəyib. Oğlayıb, kasıbdan neysə. Bildin də. Kasıbdan oğlayıb, kasıbə verir. Uşaqlar, Fəridi qırdım, Fərid getdi evə. Mənim Murad qardaşımdır. Muraddan pul oğullatdıram mən. Murad da Allah üzülsə sənə pul oğladım. Fəridi indi alladırıq. İndi növbəti video baxarsınız. Abunə olun ki, video görün də. İndi Murad gəlir. Muradla birazdan görüşürük. Video hər şey başa düşəcək sizdə. Bu video Murad üçün xırda bir dərs idi. Amma Fərid Allah mənim bir oldu. Murad Allahdır deyə başla oynatacağım. Allah abunə olun, sadəcə izləyin. Öpürəm, takip atın.